Bəzən biz balığı tuturuq, sonra o iyləməsin deyə, xarab olmasın deyə onu yenidən suya qoyuruq. Və bu halda bəziləri suda ödürlər. Bunun hökmü nədir? Bu da haramdır. Yəni suda ölürsə haramdır. Bəziləri tutur balığı, məsələn, bir qabda qoyurlar suya ki, təzə qalsın. Görürsən, balıqdır indi. Müəyyən səbəbə görə yeri təng olur, dar olur, ölür. Bu suda öldüyü üçün haramdır. Və ya o tutub gətirib evdə adır bir leyenin içine, bir kabın içine evde ölür. Baxmayarak tutup tutub dedi o verib ama haramdır.